Salam dostlar, sizi növbəti videomuzda hoş gördük. Mən bugünkü videomuzda sizə beynimizin alqoritması, yəni işləmə mexanizmi haqqında məlumat vermək istəyirəm. İnsan beyni çox möcüzəvi və mürəkkəb bir funksional sistemə sahibdir. Yəni, qısa olaraq bir neçə misalla izah eləməyə çalışacağım. İnsan beyninin çalışması konkret olarak inama bağlı olan bir sistemdir. Yəni insan nəyə inanırsa beynimiz bizə onu yaşadır. Biz inandığımız şeylər pozitivdirsə, biz hər şeydə pozitiv tərəfləri görməyə başlayırıq və pozitiv nəticələr alırıq. İnançlarımız negatifdirsə, bizə beynimiz daha negatif, hər bir məsələ negatif tərəfi göstərir və biz aldığımız nəticələr də negatifdir, negatif yüklü olurlar. Hamınız yəqin ki, nə zamansa bunu yaşamış. Səhər tezdəndən harasa gedəcəksiniz və bəlli bir saatdə durmalısınız. Budinliki qoymuşsunuz, amma budinlikdən qabaq oyanmışsınız. Tam saatında avtomatik olarak gözleriniz açılır. Veyahut da nəyəsə inanırsınızsa, o da karşınızda. Kimisə düşünürsünüzsə, həmin adamı görürsünüz, karşılaşırsınız. Bizim beynimiz bu formasiyada işləyir. Əslində insan beyni xarakter etibarilə çox tənbəl bir orqandır. O, biz nəyə inanırıqsa, onu bizə yaşadır. İstənilən bir şey onun üçün aydın deyilsə, o sizi hərəkət etməyə imkan vermir. Hamınız hər dəfə özünüzə yeni bir diyetaya başlayırsınız, amma heç zaman o diyeta başlamır. Hamınızda, əksəriyyətinizdə yəqin ki, nə zamansa dil öyrənməlisiniz, öyrənmək fikriniz var, amma heç cürə bir şəkildə o dili öyrənməyə başlaya bilmirsiniz. Hamınız nə zaman hansı kitabı oxumalısınız, amma heç cürə o kitabı, hansısa bir işə başlamalısınız, amma heç cürə bir türlü o işi başlaya bilmirsiniz. Niyə? Çünki beyniniz o şeyi nə üçün etdiyinizi tam olaraq qavramadığı üçün o şeyi sizi etməyə imkan vermir. İnsan bir şeyi nə üçün etməliyəm sualına cavab verdiyi zaman mexaniki olaraq o şeyi həyata keçir. Siz onun üçün böyük bir efor sərf etmədən də rahat şəkildə ona zövq alaraq edirsiniz. Amma bir şeyi nə üçün etməli olduğunuzu bilmədiyiniz zaman, beyniniz onu qavramadığı zaman problem onda başlayır ki, onu heç cürə edə bilmirsiniz. Çünki onu etməyə özünüzü məcbur eləsəz belə, həmən beyniniz sizə müxtəlif bəhanələr, müxtəlif çətinliklər yaradaraq o şeyi etmənizə əngəlləyir. Ona görə də istənilən halda, istənilən bir məsələdə nə isə əldə etmək istəyirsinizsə, bir şeyi nəsə etmək istəyirsə, dil öyrənmək istəyirsə, diyetə saxlamaq istəyirsə, hansısa bir işi görmək, işə başlamaq istəyirsə, hansısa bir kitabı oxumaq istəyirsinizsə, kiminsə diqqətini cəlb eləmək istəyirsinizsə, fərqi yoxdur. İstənilən məsələdə pozitiv nəticə almaq istəyirsinizsə, bir, o şeyi nə üçün etdiyinizi tam özünüzün aydınlaşdırın, beyniniz onu tam olaraq aydın şəkildə qavrasın. İki, o şeyi həyata keçirə biləcəyinizə inanın. Bu iki şeyi etdiyiniz zaman beyniniz sizə o şeyi, o istəyinizi həyata keçirtməyi o qədər rahat və zövq alaraq həyata keçirtmənizə səbəb yaradacaq ki, heç necə olduğunu özünüz də bilməyiniz. Çox sadə bir şey deyim sizə. İstənilən, sevdiyiniz bir işlə məşğul olanda, sevdiyiniz bir insanla birlikdə vaxt olanda, fikir verirsiniz, zaman çox sürətlə uçur. Çünki beyniniz o andan, o zamandan və o hadisədən zövq alır. Həz duyğusu duyur və siz o həz duyğusu ilə zamanın axışını hiss etmirsiniz. Bir şey istəmədən, məcburiyyət qarşısında etdiyiniz zaman və yaxud da nəyisə məcbur şəkildə dinləmək və ya etmək istədiyiniz zaman beyniniz tamamilə kilitlənir və o informasiyanı qəbul etmir və sizə o şey etməyə imkan vermir. Sizi çox
sürətlə tez bir şəkildə yorulursunuz, yuxunuz gəlir. Orada aldığınız informasiyanın heç bir şeyini xatırlamırsınız. Niyə? Çünki beynimiz o şeyi nə üçün etdiyinizi bilmədiyin üçün özünü kilitləyərək sizin hərəkət etmənizə, informasiyanı yadınızda saxlamanıza əngəl törədir. Buna görə də insanın bir şeyi əldə etməsi üçün birinci şəkildə öz beyni ilə razılaşmalıdır. Özünü nəyisə məcbur etməməlidir. Dediyim kimi çox sadə. Bir şey əldə etmişsiniz və ya bir işə başlamaq istəsə birinci suala cavab verəcəksiniz. Siz bunu nə üçün istəyirsiniz? Bunun üçün əvvəl aydın şəkildə özünüzə aydın şəkildə izah eləməlisiniz. Beyniniz qavramalı, nə üçün etdiyinizi qavramalıdır. 2. O şeyi əldə edəcəyinizə, o şeyi başaracağınıza, o işi görəcəyinizə inanmalısınız və o inam hissi ilə aydın məqsəd birləşərək siz beyniniz sizi elə bir şəkildə, elə bir yollar yaradaraq, yollarını apararaq o şeyi əldə etmənizə səbəb olacaq ki, o işi görməkdə, istədiyiniz şeyə çatmaqda itirdiyiniz zaman və itirdiyiniz enerjidən sadəcə zövq alacaqsınız. Qısa olaraq beynimiz haqqında, beynimizin işləyişi haqqında məlumat verdim. Ümid edirəm ki, hamısı sizə faydalı olacaq. Videonu izləyib izlədikdən sonra xoşunuza gəldisə, kanalımıza abunə olmağı unutmayın. İnşallah qarşıdakı videolarda görüşmək ümidi ilə sağlıqla qalın.